Əvvəla özünüzə zəhmət olmasa təqdim edəriz. Gümrah Ömər Gəncə Dövlət Dram Teatrının başlayıcısı. Çox gözəl. Ümumiyyətlə, qoluş verdiniz bu tamaşada, teatra gələn tamaşaçılara nə demək istəmişsiniz? Bilirsiniz, bu çox çətin sualdır birinci. Amma hər halda bir tamaşa hazırlanırsa, o tamaşaçıya hər hansı bir mesajı, hər hansı bir fikri ötürməlidir, deməlidir. Biz də təbii ki, demək istəyirik ki, bu gəlişmiş dünyada, bu çox sürətli inkişaf eləmiş bir dünyada insanlar bu inkişafın bir sıra şərtlərini özündə qəbul eləyir, yaşam, həyat tərzinə daxil eləyir. Amma bunlar məlum olur ki, heç də onların qəlbləri üçün, ruhları üçün, mənəviyyatları üçün çoxlu qida vermir. Məlum olur ki, insanı qida verən məsələlər onun mənəviyyatıdır, onun mənəvi dünyasıdır, insanlara sevgisidir, insanlara etibarıdır, inamıdır. Biz çalışırıq ki, insanlara bu dəyərləri aşılayaq ki, insanlar bir-birimizə sevgi ilə yanaşın, dayaq olun, aldatmayın, layiq olun. Çünki bu qarşılıqlı olaraq sizə qarşı çevriləcəkdir. Yaxşı və pis tərəfdən. Pis eləyərsiniz, pis anlamda yaxşı eləsəniz, bunlar sizə qayıdacaqdır, yaxşı tərəfdən. Bu dəyərləri. Təbii ki, əsər tarixi bir əsərdir. Bildiyiniz kimi, İngiltərə kraliçası Maria Tudor'un həyata əsasında hazırlanmış bir əsərdir. Hətta məlum olur ki, insan ən yəni, hakimiyyətdə, ən yüksək zirvəyə qalxsa belə, onun duyğuları, özünü qavram dəyərləri heç də adi insandan fərqlənmir. Məhəbbət onun üçün həmin məhəbbətdir, sevgi onun üçün həmin sevgidir, xəyanət həmin xəyanətdir. İnsanların etibarı etibardır, insanların satqınlığı satqınlıqdır. Bu fərq eləmirsən cəmiyyətdə hansı yerdəsən. İnsani dəyərlər əbədi, əzəli, qaçılmaz dəyərlərdir. Və hamımız bu dəyərlərə sahib çıxmağı bacarıb bilməliyik. Çox sağ olun, mənə gəlir ki, bu tamaşaçılar tərəfindən daha da seviləcək və daha da baxımlı bir tamaşa olacaq. Təşəkkür edirəm, sağ olun. İstərdik ki, oynadığınız rolunuz haqqında qısız da olsa Kanal 13 televiziyasının tamaşaçılarına məlumat verərsiniz. Mənim oynadığım rol burada hakimdir, yəni qanun keşişçisi, ancaq piyesin daxilində gedən situasiyalara baxanda bu qanunun keşişçisi deyil, yalnız kraliçanın məhz istəyi ilə, onun amalı ilə, əməli ilə həyata keçirilən bir prosesi başa vurur və bir sözlə burada qanunun yox, kraliçanın dediyi əməlləri yerinə yetirir və onun istəyini yerinə yetirərək məhz kimin günahlandırılması, kimin necə deyərlər, mühakimə olunması burada onun törətdiyi cinayətdən deyil, yalnız kraliçanın istəyi ilə əməl olunur. Mənim rolum belədir, burada rollardan biridir. Əlbəttə, əsas rollarda olmasa da burada gözə görünən, eyni zamanda mövqeyi olan əsərdə müəyyən situasiyaların həllində, müəyyən məhz iş prosesində özünün arzularını deyil, kraliçanın arzularını həyata keçirən bir obrazdır. İndi nə dərəcədə müvəffəq olmuşam, onu deyə bilmərəm. Hər halda tamaşamız müvəffəqiyyətli olubdur. Tamaşaçılar bunu çox gözəl qəbul eləyir və onu deyim ki, indiyənə kimi oynanılan tamaşalarda həmişə bizim tamaşaçı zalımızda izdiham olub, izləyiblər. Çünki belə əsərlərin, klassik əsərlərin oynanılması həm teatr üçün, həm də aktyorlar üçün ən yaxşı örnəkdir. Bu tamaşaya baxmağa tamaşaçılardan arz edirəm və ümumiyyətlə bizim akademik teatrının hər bir tamaşası son vaxtlarda maraqlı yeni-yeni tamaşalarla əvəz olunur və bu yeni-yeni tamaşalar artıq tamaşaçıların marağındadır. Hacı müəllim, mənə elə gəlir ki, sizi tamaşaçılarımıza təqdim etməyə ehtiyac yoxdur. Çünki siz bizim xalqımızın sevimli aktyorlarından birisiniz. Sizlərə biz həm televiziya tamaşalarında, həm daha çox izlənən filmlərdə sizləri daha çox seyredirik. İstərdik ki, bugün sizi sevən tamaşaçılar və bizi izləyən tamaşaçılara bugün hansı obrazınızla tamaşaçılarımızı sevindirəcəksiniz?
Əgər bugünkü günü nəzərdə tutursunuzsa, bilirsiniz ki, bugün Viktor Hüqonun Qadın Məhəbbəti tamaşası göstərilir tamaşaçılara. Mən bu bizim teatrda bu tamaşa ikinci dəfədir qoyulur. Yəni mən bunun birinci tamaşasını görmüşəm. O vaxt bizim Azərbaycan Milli Akademik Dram Teatrının çox görkəmli aktyorları oynayırdı və əsərin adı Maria Tudor'dur. Yəni bu əsər elə Maria Tudor'un həyatından, taleyindən, sevgisindən, məhəbbətinə və qisasından danışılan bir əsərdir. Yəni o vaxt o tamaşa mənə çox böyük təsir eləmişdi. Və bugün sevinirəm ki, bu tamaşa artıq bizim bir teatrda yenidən bərpa olunub, yenidən yeni quruluşda, çox gözəl bir quruluşda tamaşaçılara təqdim olunub. Və qeyd edeyim ki, bugünləri bu tamaşada iştirak eləyən aktyorların da hamısı, cavanlar da var, yaşlılar da var, sonra bacarıqlı, çox talantlı aktyorlar var. Və biz maraqla bu tamaşaya yəni yanaşdırıq, məşqlər elədik və tamaşaçı, mən bir şeyə çox sevinirəm ki, tamaşaçılarımız çox gözəl qəbul edir bu tamaşanı. Yəni bu tamaşada bir təmizlik var, bir lakaniklik və bir konkretizm var ki, o da bugün tamaşaçıya, məsələn, bugün 4 saat, 5 saat tamaşa oynamaq biraz, yəni onların baxması çətindir. Amma müəyyən vaxt ərzində baxanda daha yaxşı olur. Mən bu tamaşada zindan rəisini oynayıram. Maraqlı roldür, çox belə hər tərəfli roldür, cilddən cildə girən bir insan, gə vali tərəfdə olur, gə kraliça tərəfdə olur, yəni öz həyatını, özünün taleyini fikirləşən adamdır və sonda da belə olur ki, bu adam həm o tərəfdən uduzur, həm bu tərəfdən uduzur və maraqlı da obrazdır, mən böyük məmuniyyətlə oynayıram bu tamaşada. Afişa verilişində mənim arzularım çoxdur, bilirsiniz ki, afişa bu teatr teatrın reklamıdır. Afişa teatrın, mən deyərdim, güzgüsüdür, yazılmış bir güzgüsüdür ki, məsələn, küçədən keçən hər bir insan dönüb baxır afişaya, deyir, aha, nə maraqlı, belə bir maraqlı tamaşa var, qoy gedim. Mən afişaya bütün o arzu eləyirəm ki, hamısına uğurlar arzu eləyirəm, arzu eləyirəm ki, elə bizim teatrın tamaşaçıları afişaya baxıb içəri teatra daxil olsunlar. Minnətdar, çox sağ olun. Oynayacağınız bu tamaşada istəyirəm, qısaca olsa, Kalonçı Tevcid tamaşaçılarına məlumat o qədər. Hoş görüşmüşük. Məli, bu Viktor Hüqonun Maria Tudor əsəridir. Maria Tudor. Bu yəni vaxtı ikən bizim Milli Teatr, Akademik Milli Dram Teatrında olub. Bu ikinci qayıdışda mən piyəsə. İndi adamca dəyişib, Qadın Məhəbbət adı iləndir. Yəni burada İngiltərənin bu kraliçanın haqqındadır bu. Belə danışaq ki, bu kraliça, bunun məşuqu var. Mənim oynadığım rol validir. Vali belə biraz kənardan bu mənfi kimi görünə bilər ki, bu bütün işləri pozur, kraliçanın bütün işlərini pozur. Məşuqu eydama da sürüşləyir, eydam da elətdirir onu. Amma bunun mənası var ki, bu axırda deyir ki, mən ölkəni və kraliçanı xilas etdim. Ölkəni. Yəni, biyalıçılıqdır. Kraliçanın məşuqası var, məşuqu var. Onu normal ərə verir, İspan prinsinə ərə verir. Yəni, bu ölkənin qeydinə qalır, ölkənin adının, İngiltərənin müqafına görə ki, bu adı pis çıxmasın ölkənin. Baş roldə də Mələkə Cədavadır, rejissorumuz Gümraqdır, rəssamımız Nazim Bey kişi. Yəni, yaxşı tamaşa alınıb. İndi çox güman özünüz baxacaqsınız. İnşallah. O tamaşaçılara da, həmən o kanalın tamaşaçılarını da mən dəvət edirəm. Həmən tamaşa gəlsinlər, baxsınlar və mən bilən razı gedərlər tamaşadan. Can sağ ol. Can sağ ol, çox sağ ol, minnətdarız. Oynayacağınız tamaşa haqqında qısaca da olsa Kanal 3 televiziyasının tamaşaçılarına məlumat verərdiniz. Tamaşanın adı belə adlanır, Qadın Məhbəti. Mənim oynadığım personajın adı Qrafdır, məşuq. Yəni, tamaşa əslində bir qadının, baxmayaraq ki, kraliçadır, bir qadının taleyindən bəhs edir. Onun faciəli bir həyatını bəhs edir. Nəzərə alsaq ki, həmin kraliçanın həyatında bir neçə dənə yəni, məşuq olub. Mənim oynadığım personaj məşuq da onlardan biridir. Və bir xəyanət üstündə, həmin kraliçə xəyanət üstündə ona və
kraliçanın cəzası olaraq ölüm hökmü kəsilir mənə. Və əsərdə mən qətlə yetirilirəm. Əsərin rejissoru hal-hazırda Gəncə Dram Teatrının baş rejissoru Gümrah Ömərdir. Və düşünürəm ki, bu klassikada və Akademik Milli Dram Teatrında uzun sürən belə deyək də komediya əsərlərindən sonra faciəvi bir janrda olan bir tamaşadır. Maraqlı tamaşadır mənə gəlir. Mən durub tərifləmək yeri yoxdur. Biraz psixolojudur. Mən başa düşürəm indiki müasir tamaşası biraz psixolojunu, yəni faciəni tam qəbul edə bilmir. Əsasən şən, əhval-ruhiyyə, komediya üstünlüyü verir. Amma maraqlı tamaşadır, mükəmməl birdir. Hər halda hüquq böyüdür və dahidir onun əsəridir. Çox sağ olun, minnətdar sağ olun. Sevinirəm ki, Azərbaycan səhnəsində ən çətin, ən məsuliyyətli obrazlar, yəni klassik obrazlar mənə həvalə olunur. Mən buna çox sevinirəm, yəni mənim istedadıma inanıb və görürsünüz ki, tamaşaçıların sevgisini bu tamaşa, deyim ki, sizə 10-cu dəfədir gedir, amma anşlaq gedir, hər dəfə tamaşaya çox tamaşaçılar gəlir, sevərəkdən gəlib baxırlar. Bu da məni sevindirir. Mənim üçün ən əsas, ən son söz tamaşaçı fikridir. Tamaşaçılar bəyənir. Siz baxdınız, necə idi, xoşunuza gəldi? Çox gözəl. Yəni, bu mənim üçün ən əsas fikir sizlərin fikridir. Tamaşaçı alqışlarıdır. Gördünüz, tamaşaçılar heç getmək istəmirdi. O mənim üçün çox xoşdur. Mənim hansı daha çox yəni, klasik obrazlara, yəni daha oynayırsınız. Bu nədən irəli gəlir? Yox, bilirsiniz ki, klasik obrazlar yəni çətindir. Çox çətin istedad, böyük istedad tələb olunur. Bunu mənə həvalə edirlər. Amma deyim ki, sizə, mən martın 9-unda, bilirsiniz ki, mən keçən 2011-ci ildə Musiqili Komediya Teatrına dəvət almışdım. Gogolun evlənmə tamaşasında Agafya Tikhonovdan, o da klassika idi, Agafya Tikhonovdan oynayırdım. Mənə tamaşanın rejissoru Bəhram Osmanov idi. Mənim üçün bu yenilik bir oldu. 17-li idi, mən komediya oynamırdım. Mən komediya oynadım. Əlbəttə ki, bu da klassika idi, yəni ciddi bir obraz idi. Ciddi deyəndə komediya idi. Komediyası ciddi bir janrdı. Mən əvvəl tərəddüd elədim, sonra dedim, yox, mütləq oynayacağım. Qoy tamaşaçılarımız son zamanlar mənə ancaq klassikada görürlər, qoy görsünlər ki, mən komediyada necə məharətlə oynayıram. Oynadım, siz bilin ki, mən martın 9-unda Mədəniyyət Nazirliyi tərəfindən bu tamaşa zirvə mükafatı aldı, ilin tamaşası seçildi. Yəni, biz mənim oynadığım tamaşa, Azərbaycan, yəni Azərbaycanda ən gözəl tamaşa seçildi. Yəni ki, orada da başrolun ifaçısı, yəni də Məleykə Əsədova idi. Qarşıda nə? Və deyim ki, sizə keçən ildə yenə də ilin aktrisası seçilmişəm. Təbii ki, siz. Və qarşıda yeni tamaşalar var mı? Hələ bilirsiniz, bu o qədər ağır tamaşa idi ki, mən deyirəm ki, həmişə təkliflər çox olur, amma olacaq əlbəttə ki, zaman varkən yaşayırıqsa Allah izin versin, ən başlıcası Allahımız, imkan versə Allahımız şükür olacaq, inşallah olacaq. O, mən demirəm, yəni ki, gərək birinci bilirsiniz ki, obrazı mən sevəm, mən sevib sonra tamaşaçıları sevdirirəm. İnşallah olar, hələ bir elə bir şey yoxdur, bu dəqiqə hazırda. Yəni ki, biraz da bilirsiniz ki, mən daha evdə uşağın tərbiyəsi ilə də məşğulam, qızım böyüyür. Onun üçün fikrim, zikrim həmdə edir.
qadının dualarında məni də xatırla. Milor. Siz olan eşqini sözlərdə ifadə etməyə də acizəm mən. Niyə? Çünki mənim anı olur. Kim? O köstəbək valim. Milor. Bilirsən ki, mən bu işlə güçsüzəm. Burada onda görsün iradənizdən üstün də varasın. O İsmail dələrdir. Mənim gələcək əvrim vəkilidir. Sizin gələcək əvrinizi? Bəli, mənim gələcək əvrim. Bəs mən? Gəl bu barədə danışmayın. Mən ki, sizi sevirəm. Daha da çıxın. Gelin, artıq bax. Siz olan işini sözlərlə ifadə edəməyə alırsan, mənim qanım. Yox, bu saat gizli məclis toplanacaq. İndiyə nə qədər? Amma mən istəyirəm qadın kraliçanı qapı dalında gözlətsin. Siz istəyirsiniz. Mənə baxın, Milord. Milord, sənin nə cavan, nə gözəl başın var. Gözəlliyi sizdədir, mənim xanım. Siz tatlı tatsız da yeryüzünün sultanı ola bilər. Nə şirin sözlər. Siz məni tərifləyirsiniz. Mən səni sevinirəm. Məni sevirsin. Doğrudan. Doğrudan. Sən yalnız məni sevirsin. Yalnız səni. Mənim gözlərimə bax. Bax. Mən yalnız... Yox, lazım deyil. Biz qadınlar kişinin rəyindən nələr keçdiyini heç vaxt bilmirik. Biz onların gözlərinə inanırıq. Ən gözlər gözlər belə bəzən riyakarlıdır. Yox, yox. Belə gözlər riyakarlıq eləyə bilməz. Sənin gözlərin mələkdir, ya iblis? Mən nə mələyəm, nə deyim, iblis. Mən adı bir insanım. Səni sevmək üçün yaranmış insan. Kraliçanı sevmək üçün. Səni sevmək üçün, Allah həzrət. Dinlər, sən cavansan, yaraşırsan. Bilirəm, nazərin baxışlarla sənə baxan gözəl xanımlar çoxdur. Onu da bilirəm ki, hər qadından soyuyan kimi, kraliçadan da soymaqlar. Allah həzrət. Sözünü kəsmə. Əgər sən birdən özgəsinə aşıq olsan, mənə bilirsin. Sən bir qısa sən sənə necəsin. Bunu hiç mənə gələcək gələr bu ki, səni başqa bir qadınla bəxtiyar görməkdənsə, məzarda görməyi daha çox arzulayıram. Allah həzrət, mən yalnız sənin eşqinlə bəxtiyar ola bilərəm. Mən yalnız səni sevirəm. Üzümə bax. Üzümə bax. Qaşdır zaman-zaman mən üzür, taşətdən salır. Bir də mənə gəlir ki, sən mənə xəyanət edirsən. Xəyanət? Sən bir görcə kimi sənin dalınca gəzmək, harada olduğunu, nə elədiyini, kiminlə danışdığını bilmək istəyirəm. Əla həzrət. Sən mənə aldatmamaqsan. Buna aldatmaq? Əla həzrət, məyər mən sizi, öz kraliçanı aldata bilərəm. Belə bir iş tutmaq dünyada ən nankor, ən rəzil insan olmaq deməkdir. Mən yenə gəlir ki, bugün sən sevdiyin qədər hələ heç kimi sevməmişəm, inan mənə. Mən yalnız bu dilbərə pərəstiş edirəm. Thank you.
Ben deliyim.
Mənim nicatım yalnız ölümdür. Bütün əhvalatım ona danış. Yox, Əlazirət. Bu adama ilk dəfə hardan az gəlmirsən? Birəyə. Zeynətə şöhrətə allanan rəiyyət qızının ağlını başından alıb. Gözlərini kör eləyib. Bütün əhvalat bundan ibarətdir. Sizin ceza kılıncınız karşısında eğirem. Sen kimsin ki? Seni kraliçe cezalandırsın. Ben indi onun hakkında fikirleşmem. Senin cezanızla başka adam vereceğim. Razıyam Elahize. Mene ne ceza verirsinizse verin. Ben onu feryatsız, nalesiz kabul ederim. Eğer iltifat gösterip bir şey yalvarışıma amel etseniz bu dünyadan size minnettar giderim. Söyle. Mən körpə vaxtından böyüdən bir adamım. O məni dəlicəsinə sevir. Amma mən ona layiq olmadım, günaha batdım. Sizə yalvarırım, kraliçə həzrətləri qoyun o işdə bilməsin. Əgər o mənim günahkar olduğumu bilsə, özünü həlak eləyər. Buradadır. Buradadır. O hər şeyi bilir. Bilir? Səni eşidir. Eşidir? Səni elə o cəzalandıracaq. Sizin bəlanızı şərtinizi deyin. Kraliçə sözüyle sizi indiden emin edirəm ki, ne arzunuz olsa qəbul ediləcək. Əlahəzrət, sizin saray heyyanlarından biri mənə tez-tez iş verər. Mənim de adamın yaxşılığından çıxmaq istəyir. Söylə. Bu heyyanın bir qadınla gizli əlaqəsi. Ama qadın iltifatdan məhrum bir ailəyə mənsub olduğundan, heyyan bu qadınla evlənə bilmir. İndiyə qədər gizlində yaşayan bu qadın, 8. Henrikin vaxtında başı kəsilən Lord Talbot'un yeganə qızı, yeganə varisidir. Nə danışırsan? Sən deyirsən Lord Talbot'un mənim anamı fədakarlıqla müdafiə eləyən o cəngavərin özündən sonra qızı qalır. Əgər bu doğrudursa, öz tacıma and içirəm ki, o qız kraliçanın doğma balası olacaq. Deməli, Əlahəzrət indi Lord Talbot'un bütün mal mülkünü onun qızına qaytaracaq. Mən o mal mülkü həmin əyyandan alıb ona qaytaracağım. Lakin, o qızın varlığı barədə bir sübut göstərə bilərsən. Göstərə bilərəm. Amma şərtə görə kraliçə həzrətləri gərək qorxuda bütün, malikanələrini, şərəf nişanlarını onun qızına qaytarsın. O qıza təhlükəsizlik zəmanəti versin. O qızın ərə gedə biləcəyi yeganə adam həmin əyyandır. Əlahəzrət onların kəbinlərini kəsirərsə, mən həyatımı bütünlüklə sizin ixtiyarınızə verməyə hazıram. Əhd-i təsdiq üçün kraliçə həzrətləri tacına və incinə and için. Mən öz kraliçə tacıma və bu müqəddəs kitaba and içirəm. Əhd-i peyman bağlandı Əlahəzrət. Buyurun mənim üçün qəbir. Evlənənlər üçün izdivac yatağı hazırlanacaq. Mənim dediyim əyyan həmin qrafdır. Talbotun qızı budur. Qarşınızdadır. Başınıza bəla gətirə bilər. Mənim başım artıq sizindir, Əlahəzrət. Əvəzində sizin andınız mənimdir. Bu ya zarafatdır, ya da bir sayıqlama. O və bunun kimi bir qız mümkün deyil. O Lord Talbot'un qızı və varisidir. Baş sözdür, uydurmadır. Sübut. Sübut? Buyurun. Bax, bu sübutlara söz ola bilməz. Onlar mənim nəyimə lazımdır? Həyatıma and olsun ki, əgər onlar bir şey sübut eləyərsə, mən bu kağıtların hamısını oda taram. Sizin andınız, onu ki yandıra bilməzsiniz. Mənim andım. Əlahəzrət, siz öz tacınıza incilə and içmişsiniz. Bu sənin istədiyin nədir? Bu qız öz haqqından məhrum olub, öz şərəfindən məhrum olub. Onun şərəfini, ismətini ona qaytarın. Lord Talbot'un qızını qrafın zövcəsi elan edin. Ondan sonra mənim həyatım sizindir. Sənin həyatın, axı mənim nəyimə gələkdir? Sənin həyatın yalnız ondan intiqam almaq üçün mənə gələkdir. Yoxsa, mən yerə başa düşmürsən. Sən axı, qisas deyirdin.
Rəqiyyət doğrudan da axmaq olurmuş. Məni intiqam almalıyam. Sən də mənə bu işdə kömək eləməlisən. Məni başa düşdün? Axı bu Talbotun qızı və varisidir. İlahi! Nə üçün məni buna möhtac eləmsən? Hə! De görüm, nə deyirsən? Əlahəzrət, Əlahəzrət, siz mənə kraliçə kimi söz vermişsiniz. O qraf qızı yoldan çıxardıq, gərəkdir ki, bu qızla evlənsin. Boyun qaçırsa. Siz onu məcbur edərsiniz. Sizə yalvarırım. Yaxşı, yaxşı, yaxşı Əlahəzrət. Əgər qraf bu işdən boyun qaçırsa, onunla da mənimlə də istədiyiniz kimi rəftar edərsiniz. Azı gənc leydinin başına qoyularsan, mən kraliçanın hər bir tələbinə hazıram. Hər bir tələbinə? Hər bir tələbinə. Necə əmr etsələr, elə də öləcəksən. Necə əmr etsələr, elə də öləcəm. And içirsən? And içirəm. Andımız müqəddəsdir. Deməli, danışdıq. Sən burada lazım deyilsən. Gedə bilərsən. Bax, siz ne edirsiniz? Dedim ki, gedə bilərsən. Bax, siz ne edirsiniz? Gözlənilməz bir hədiyə də hazırlamışam. Hədiyə?
neler diyor? Bu bir görüştür. Sizi koşalım edebilen bir görüş. Görüş. Kimle? Tapu. Tapu göre. Tapa bilmişsiniz. Hayır alanız. Ondan. Bakın. Milo, bu çapan kızla tanıştın. Hayır ama. Siz nece? Bu adamı tanıyırsınız. Bela Hazret. Bu Emas Pavel. Ben Emas Pavel. Emas Pavel. Dehşet Bela Hazret. Siz deyirsiniz ki bu kadını tanımışsınız. Bela Hazret, ben bunun kim olduğunu getiriyor bilmem. Bu adam! Demeli bu kadının kim olduğunu bilmirsen. Hayır, İsteyirsen ben sana deyim. Bu kız benim anamın yolunda öz başından geçen Şanlı lordumuz Talbot'un kızı. Talbot? İngiltere kraliçası. Burada dayanan bu cavan kadının Talbot'un kızı ve yegane varisi olduğuna elan edeyim. Sensin ben bu. Onun bütün malikanelerde özüne kaytarmaz. Demeli kim olduğunu bilmirsin. Bilemi. Bundan sonra bilersin. Allah Hazret. Bildiyse bulamaz. Senin kim olduğunu değil. Sen garipsiz, idraksız, vicdansız bir adamsın. Sen satkın ve alçaksın. Gelmeyeceksin ama. Ben danışılık ise değil. Sen bana karşı hain. Bu yüze karşı ise namert olursan. Ama ben seni getirip kıraf edemişem. Ben ne kadar ahlısız olmuşam. Milorda, ben sizden özür istiyorum. Özür istiyorum ki, yine bir adamı kaldırıp sizinle bir mertebeye koymuşam. Sen bir hiçsin. Miskin bir mehluksan Pinocchio. Ben Hezaram. Bu Pinocchio olurdu. Ben bunu bilirdim. Ama gizledim. Ben öz bilgilerimi özümden de gizletmeye çalışırım. Biz kadınlar hamımız beleydik. Allah Hazret! Şu an! Görün Nazlı'nın el içinde ben kim? Aziz Ayşe. Niçin? Niçin ben bugünü düşünmedim? Ne için? Ahı bana deyirdiler. Deyirdiler ahırda böyle olacak. Yine de oldu. Gör kimin zoruna düşünsem, ben senin intikamını alarak. Allah Hazret, ben and içirem ki benim hiçbir günahım yoktu. İndi de yalandan and içmek istiyorum. Allah Hazret, benim yakınımdı ki ben aklım mahvolmuş. Siz beni öldürmeye getirdiniz. Hencerle, zeherle. Hencer, zeher. Sen ne danışırsan İtalyan buldurur. Tindarlıktan zerbe indirmeye, böyle korku, böyle namert, intikam alma. Yalnız senin vetelinde derdi. Yok sinyor, senden intikam almak için beni parlak güneş siyası, köpük ve cellat bazısı, istihamlı küçeler, adam dolu damlar ve pencereler, miller ve yüz miller lazımdı. Ben isteyeyim sana verilen ceza, görenlerin canını derse salsın. Ben isteyeyim senin dertin, dehşetli ve ihtişamlı bir tamaşa olsun. Ayak yalın, başı açık, eli bağlı, kolu bağlı, kol zincirli, gözel oğlan cellat karşısında dayansın, zavzal etsin, kara mahul üstünde diş çöksün, bel büksün. Allah'ım, sünkar oğlan tanışı ilettiğin bu oğlanın indi, evdam kürsüsünde görmek istiyor. Allah'ım, sen benim hiçbir günahım yoktu. Bir kelime ver. Senin ölümün labetti. Zindan versin, al bunu silahını. Ama ben itiraz ediyorum.
Qadını yoldan çıxartmaq dövlət cinayəti deyil, Əlahəzrət. Belə bir ittiham əsasında keçmiş məşğulumuzu ölmə məhkum eləmək isə məhzər olmadı. Bıraq. Yolo, nə təqqir etdiyin kişini tanıysan, yolunda yoldan çıxartan qızı tanıysan. Kraliçə qisas olur, mələyyətdə öz qisasını alır. Sən mənim qisas almağıma inanmırdın. Çıxar qisas orada düşdü. Yaxşı var, kiməm mən? Kiməm? Fəhlət! Tanıdım! Yanda düşdü. Mən bu adamı yaxşı tanıyordum. Bir halda ki, o tərkib edeyim. Mənə heç bir deyəsə sözüm yox. Deməli, etiraf edirsən. Norman qanunlarına görə taxta qarşı törədilmiş ən ağır cinayətlərdə etiraf nə cinayətkarı, nə də cinayət işləyicisinin cəzadan xilas eləmir. Unutmayın ki, belə ağır cinayətləri törədənləri əfv eləməyə heç əlahəzlər tanıyacaq. Və siz də unutmayın, bir şahid kimi siz də idam kürsüsündə öləcəksiniz. Dedilər ki, təsdiq edirsiniz. Öləcəyini bilirəm də, dedilərdən hansında təsdiq edirəm. Allah, bu dəhşətli bir hükmü. İmcilər almasın, ittihamınızı təsdiq edin. Bu müqəddəs incilə əl basıram və məni gözləyən yaxın ölüm qarşısında and içirəm ki, bu adam qatildir. Onun xəncəri cinayət alətidir, qulp səsi cinayətin qozludur. Mən nəyə qətirdim? Onu kövə yaradır. Başka sözünüz var mı? Thank you.
Rəf üçün meydanda edam kürsü qurulur. Bugün o gedir. Sabah o biri. Sabah.
silahlar durur, yer buralı. Bu qapılar məhbus otaqlarını açılar. Bəs mənim haqqım. Təşəkkür edirəm. Babamın gönlündə məni ələ verin. Həftə keçir, amma Əla Həzrət Seydamı günü-gündən təxirə salır. Mənim, güya bu səbəb sizə aydın deyil. Cənab, siz məndən etiraf tələb edirsiniz. Öz üzrünüzə məzliyə bölüşürsünüz. Bəli, mən hər səhər son Seydamını təxirə salırım. Hər səhər oyanıb düşünəndə ki, qalan zəyləri bu adamın ölümünü xəbəri verəcək. Mən öz qətiyyətimi bitirirəm. Seydamı təxirə salırım. Hər səhər təsəvvürümə gətirəndə ki, cəllad bu adamın boynunu vurmaq üçün baltasını itiləyib. Damarlarımda qan oldu. Hər səhər xəyalıma gətirəndə ki, bu adam üçün tabut hazırlayıb. Mən elə gəlir ki, mən özümü öpürəm. Çünki mən qadınam. Zəifəm. Onu sevirəm. Bunlar sizin üçün kifayətdir. Razı qaldınız. İyidir, mənə başa düşdürüm. Bayan, gün gələr. Mənə dediyiniz bu sözləri bir-bir sizdən çıxalım. Nə qədər ağır olsa da, ondan məsələni bitirmək lazımdır. Mənim şanlı hökmüdarıma ərə gedəcəyinizi unutmamalısınız. Hərka, İspan prinsi narazıdırsa, qoy açıq desin, biz başqa anla mənə gidərik. Əla Həzrət! Nəysə. Əgər mənim işlərim xoşunuza gəlmirsə, istədiyiniz qədər işlərə bilərsiniz. Şəhərdə hamı qrafa nifrət edir. Məndən başqa. Əgər siz vəd etdiyiniz kimi o bu gündə edam edilməsə, onda nə olacaq? Cəmaat üsyan qaldıracaq. Mənim boşluğum var. Əyanlar suiqət düzəldir. Mənim canladım var. Onu bağışlamayacaqsınız. O mənə mövürlü kağız göndərib. Mən orada krallıq tacına and içmişəm ki, istədiyi iltifadı ona göstərəcəm. Mən atamın tacını, anamın incinindən əksik tuta bilmərəm. Bir də sizə kim deyib ki, mən ona əhv verəmək istəyirəm? Hazirət, o sizi həyəsizcəsini aldadı. Nə olsun? Kişilərin hamısı belədir. Bəli, mən onun ölməyini istəmirəm. Siz mənə deyəcəksiniz ki, alçaq, mən qurban, mən qurban, bəli, mən bunu sizdən də yaşayacaq. Əzab çəkirəm, amma bunu sevirəm. Bəlkə də özgəsin, daha namuslu bir adamı mən bu qədər sevməzdim. Bir də siz özünüz, bütün kişilər, məyər mələksiniz? Mən onun ölməyi istəmirəm. Mən qadınam. Bugün bir söz deyirəm,
sabah özgə bir şey istəyirəm. Məndən iradə ehliyyət tələb edəmin. Bu adamın həyatı mənim üçün əzizdir. Mənim qarşımda müqəddəslər kimi dayanmayın. Sizin bütün fitnələriniz mənə məlumdur. Bura baxın. Axı bunun cinayət işləmədim. Mən kimi sizdə bilirsiniz. Axı bu cinayəti uydurmuş. Bugün mən onu ölməyi istəmirəm. Mən kim gələm, yoxsa siz. Bəsdir cənab bari. Bu söhbəti burada kəsək. Kəsək. Kəsək deyirsiniz, kəsək. Amma bilin, indi burada sizlə təşkilən yox, bütün saray danışırdı. Gedək, öyrənək, görək, xalq nə düşünür? Qaçınmaq istəyindən xəbər tutublar.
Amma mənim bu yaxşılığımı yaddan çıxarmayın. Çıxarmaram. Dayan, dayan. Milletçi, bu qraf deyil. Doğrudur, qraf deyil. Milletçi, siz kraliçanın əmrindən çıxıb başqa adamı qaçırırsınız. Bizi kömək edin. Yox, yox, yox. Hamınızı xəbərdar edir ki, bu gecə
Çıraqlar sönəndən bir saat sonra qıraq, ağzında dəmir kar, əlində şam, başqalarına qara ölkəyə bürünmüş halda zindandan çağırıb köyləmə yana getirdəcək. Elə orada, cəmaatın gözü qarşısında cinayətin cəzası olaraq boynu vurulacaq. Kraliçe həzrətləri belə buyurmuşlar. Məhbus qaladan çıxdığı dəqiqədən ta ki köhnə meydana çatana qədər qalanın böyük zərbi çalınsın. Üç dəfə top ateş açılsın. Birincisi, məhbus meydan kürsüsünə qalxanda. İkincisi, qaramağı üstündə dik çökəndə. Başı bədənindən ayrılanda. Bu gecə ümumi şadyanalıq nişanəsi olaraq bütün şəhər və qala tonqallar və məşəllər də işıqlandırılacaq. Mən sözümü bitirdim. Oy, Tanrı! Məmləkətimizin qədim qalın mahməsini ips etsin.